Mingəçevirdə Etika Media Məktəbi mövzusunda gənclərlə görüş keçirilib. Görüşdə bildirilib ki, medianın güclü olması jurnalistlərin öz işlərində peşəkar bacarıqlara və ümumi standartlara nə dərəcədə yiyələnmələrindən asılıdır. Bugün Azərbaycanın informasiya-kommunikasiya texnologiyaları sahəsindəki uğurları ölkədə internet istifadəçilərinin sayını artırıb. Yeni informasiya saytlarının və internet portallarının meydana çıxmasına geniş şərait yaradıb. Tədbirdə qeyd edilib ki, İndiyə qədər Yevlax, Gəncə və Mingəçevirdən keçirilən təlimə 100-ə yaxın gənc cəlb edilib. Bundan başqa, müfəssəl hazırlanan təlim proqramı və praktik məşğələlər vasitəsilə gənclərə jurnalistikaya dair müasir bilik və bacarıqlar öyrədiləcək. Onlar 3 ay ərzində həmçinin tanınmış jurnalistlərin təlimlərində iştirak etməklə peşəkar media qurumlarında təşkil olunan turlara da qatılmaq imkanı qazanacaqlar. Gənc jurnalistlərin yetişdirilməsi, onların sosial şəbəkədən düzgün istifadəsi və eyni zamanda internet üzərindən vəsait əldə edə bilmə baxımından onlara təlim keçirildi. Və mən düşünürəm ki, bu təlim gənclərimiz üçün, Mingəçevirdəki gənclər üçün kifayət qədər maarifləndirici və onların həm də sosial şəbəkələrdən və yeni media adlandırdığımız müasir mediadan haqqında kiçik informasiya verildi. Daim misal üçün televiziya qarşısında əyləşmək olunur, daim misal üçün radio dinləmək olunur. Gənclər özləri maarifləndirmədilər, məhz bu tip layihələrlə ki, yəni özləri öz fikirlərini ifadə eləməyi daha da doğru şəkildə bacarsınlar. Maraqlı oldu, bizim gənclərimiz də bu işdə maraqlıdırlar. Çünki onların da əsas, belə deyim də, hal-hazırda texnoloji sahədə çox böyük maraq göstərirlər.